Ermənistanda dırnaqarası sülh tərəfdarı olan və etirazların ulduzuna çevrilən keşiş Baqrat Qalstanyanla bağlı böyük bir iddia ortaya atılıb. Bu barədə Kanada ermənilərinin adından müharibə veteranı Süren Sarkisyan çıxış edib. O, Baqratın kilsə tikintisi üçün toplanmış 12 milyon dolları mənimsəyərək Ermənistanın qaçdığını iddia edib. Sarkisyan məsələ ilə bağlı narahatlığını ifadə edərək belə bir şəxsin Ermənistanı uçuruma yuvarlayacağına dair həmvətənlərinə xəbərdarlıq edib. O, Kanadada yaşayan soydaşlarından şikayət məktubları aldığını da açıqlayıb. Məlumat üçün bildirək ki, artıq bir aydan çoxdur ki, Ermənistanda etirazlar səngimək bilmir. İxtişaşlar hakimiyyət əleyhinə və keşiş Baqrat Qalstanyanın başçılığı ilə keçirilir. Dini rəhbər əvvəllər Paşinyanın yerində gözünün olmadığını desə də, artıq o əsl simasını göstərərək baş nazir postuna namizədliyini də irəli sürüb.